Gəranboyda yol nəqliyyat hadisəsi baş verib. Olay rayonun Qanqərvət kəndində qeyd olunub. Hərəkətdə olan minik maşını qarşısına çıxan qamışı çaçırpıb. Qəza zamanı xəsarət alan 41 yaşlı Rəzim Quliyev, 49 yaşlı Nəmət Şirinov, 18 yaşlı Uğur Mehdiyev, 45 yaşlı Alisa Şirinova, 69 yaşlı Mahirə Quliyeva, 6 yaşlı Əli Quliyev xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.